Salam əziz göyçaylılar, bizim doğmalarımız, şəhərimizin sakinləri, sizlərin gözəl istirahat etməyiniz üçün biz də istədik musiqi ilə sizlərə biraz istirahatinizə gözəllik verək. O cümlədən musiqi məktəbinin direktoru Rövşən müəllim, hörmətli Rövşən müəllim zaman o bizi də bu gözəl tədbirə dəvət edib. Ramazan ayı münasibəti ilə bu gözəl tədbirlər keçirilməlidir və o cümlədən oruc tutan bazı qardaşlarımızın namazını, orucunu Allah qəbul eləsin. Sizlərə də gözəl istirahat arzu edək, musiqilərlə xalqımıza xidmət edək. Buyurun. Mədə götür arada. Oh,
Perişanlık sütü
mekanımızı. Aziz, sana ben yayın.
Go, Jada!